Yanvarın 28-də Cənubi Azərbaycanın Xoş şəhərində baş verən 5.9 bal gücündəki zəlzələdən 12 gün keçib. Zəlzələ zamanı evləri dağılan, evsiz qalan soydaşlarımızın acınacaqlı vəziyyəti hamımızın ürəyini sızladır. Soydaşlarımıza biganə yanaşan İran mollar rejiminin ikiyüzlülüyü isə insanlarda yalnız nifrət hissi oyadır. Bura Xoy şəhərinin Qazi məhəlləsidir. Zəlzələdən zərər çəkən soydaşlarımızın bəziləri 15 dərəcə şaxtada hələ də istilik olmayan çadırlarda qalmağa məcburdurlar. Bəzilərinin isə heç çadırları da yoxdur. Onlar bu günədək maşınlarda gecələyir, hər gün qar və soyuqla çarpışırlar. Bu insanlar isə Xoy şəhərinin inzibati idarə binasının qarşısında onlara çadır verilməsini tələb edirlər. Xoyda baş verən son zəlzələdən təqribən 2 həftə keçməsinə baxmayaraq, hələ də molla rejiminə məmurları əhaliyə çadır vermir, amma Suriyaya yardım etələsir. İran Suriyaya növbəti yardımları göndərir. Xoş şəhərində zəlzələdən zərər çəkən əhalinin sığınacağı olmadığı halda onlara çadır belə verməyən molla hökuməti Suriyaya dərhal tırlarla yardım göndərir. Niyə? Nəyə görə? Səhv başa düşülməsin. Biz Suriyada zəlzələdən əziyyət çəkən insanlara niyə yardım göndərilir deyə etiraz etmək. Əlbəttə də göndərilməlidir. Əlbəttə də hər bir insanın, insanların dinindən, irqindən və milli mənsubiyyətindən asılı olmayaraq yaşamğa yardım edilməyə haqqı var. Bəs günəvi soydaşlarımızın haqqı yoxdur? Biz Biz ona görə etiraz edirik ki, İran mollar rejimi humanitar məsələlərdə belə özünün kirli fars şovinizm siyasətinə görə hərəkət edir. İran mollar rejimi qoylu soydaşlarımıza ona görə yardım etmir ki, onlar Azərbaycan türk millətinin mənsubudurlar. Çünki repressiv mollar rejimi Azərbaycan türk millətinin varlığını görməzdikdən gəlir, onlara bilərək zülmdür. Ümumiyyətlə soydaşlarımızı Cənubi Azərbaycan torpaqlarından zorla qovmaq istəyir. Yəni İran mollar rejimi Güney Azərbaycanlıların həyatını özünün siyasi oyunlarına qurban verir.